vətənimize bir dənə canımız qurban olsun. Heç nə olmaz. Mən şükür yoxam, Azərbaycan dağlası deyil. Sabahları minlərlə məni kimi şükür çıxdı ortalığa. Məndən də qeyrətli, məndən də qəhrəman, məndən də nə bilim, şeydir, nə bilim, düşmənə qan köydü, qutduran insanlar çıxdı ortalığa. Bizi doğan analar, sabahları bizdən də qeyrətli doğacaq. Bizə lazımdır bugün şərəflə, namusla, qeyrətlə bir olaq, yumru olaraq o şərəfsizlər yazılımıza, şükramıza və 90-93-cü illərdə başımıza açılan oyunlar, o qız gəlinimizə, o başlarına olan o zorakılıq gətirilən hadisələrin qisasını alaq. Şəhidlərimizin qisasını alaq. Bunu biz eləməliyik.